baş gördük Ağa Axund. Deyirəm yani salam mənə kim Ağa Axund. Estağfirullah tövbe yarabbim qada. Haa nedir? Forsuna sıkıştırıp biziyle kelime kesmek istemirsen. Bizde fors olmaz oğlan. Biz Allah nökeriyik. Gecemiz de, gündüzümüz de o göze görünmezle ihtilafda geçir. Kabristana niye gelmemiştin? Değilsen Allah nökeriyim. Bəs Allah nökeri öz bendesinin pis gününe taşrif getirmez. Bendesinin he, ama Allahsızın yok. Toşa, Allahsızın ahireli olar. Kimdi Allahsız? Allahsız? Çalpapak Kerem'di. Allahsızdı. Burada beni kanıma qaltan eləsən de diyeceğim, Allahsızdı. Ne Allah'tan korkurdu, ne de şeytandan. Hayatı onan senin ne hayasız olurmuş, he sizin tayfa? Bir adam ki ömrü boyu yetim yesirin derdine kalsın. Necə dilin dönür ona Allahsız deyəsən? Heç sakalından utanırsan? Yetim yesirin elinden tutmak müsəlmanın borcudur oğul. Biz hamımız bu əməlin sahibiyik. Geray bey de. Niye sustun? Söz soruşuram senden. Mən sizin siyasətə falana qarşan deyiləm. Heç nədən də xəbərim yoxdur. Nə köhnə hökumət üzrən, nə də təzə hökumət üzrən. Günorta namazının vaxtını ötürürəm. Sən Allah, burax çıxım qoyum gec. Səni saxlayan var burada, rədd olaraq cəhənnəm olursan ol. Ho! Vərəd uzna! Hə, nə oldu, niyə diyandın? Çağırdım, mən də diyandım da. Vələd uzna da, dın?